dali fasilədən sonra nəhayət ki Azərbaycanda toyların keçirilməsinə icazə verildi. Bugün iyulun 1-i Azərbaycanda pandemiya şəraitində ilk toy təşkil olunur. İki Sahil TV həmin toydan görüntüləri sizlərə təqdim edir. Çal, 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 tar kaman bir hava çal, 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 çal. Bir oynak şen hava çal, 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 çal. Oynasın kaynatalar, çal, çal, çal. Oynasın kaynatalar, çal, çal, çal. Hatırladık ki pandemiya dövrünün ilk toyu paytaxt restoranlarından birində 120 nəfərlik qonaqdan təşkil oldu və Nazirlər Kabineti yanında operativ qərargahın müəyyənləşdirdiyi bütün qaydalara və şərtlərə əməl oldu. Pandemiya dövründə uzun müddət koronavirus pandemiyasına görə bizim fəaliyyətimizə dövlətimiz tərəfindən qadağa qoyulmuşdur, fəaliyyətimiz dayandırılmışdır. Nəhayət ki, 22 il 2021-ci tarixli Nazirlər Kabinetinin qərarına uyğun olaraq 26 may 2020-ci il qərarını dəyişiklik edərək toyların keçirilməsinə məhdud saylarda keçirilməsinə icazə verilibdir. Bizim şəhərlər evi də tam hazırdır, pandemiya şəraitinə uyğun keçirilməsi, ara məsafələri bizdə qorunmaq şərtinə, zalımız böyükdür, 1000 nəfəri zalda, 150 nəfəri toy şənliyi keçirilmək planlaşdırılır. Bütün gigiyenik tədbirlərə Nazirlər Kabinetinin qoyduğu bütün tələblərin hamısını qanuna uyğun yerinə yetiririk. Yəni biz Allahın köməkliyi inşallah yəqin ki, belə fikirləşirik ki, bizim tərəflər heç bir qanun pozuntusu olmaz. Bugünkü məclisdə neçə nəfərlik təşkil edilir? Bugünkü məclisdə 110 nəfərlik məclisdir. Stollarımız 6 nəfərlikdir. 14 vaxtı ilə normal vaxtda 14 nəfərlik stolda 6 nəfər əyləşdirmişik. Yəni bütün qaydalara uyğundur. Yəni bizim zal gördüyünüz kimi də yəni qaydalara uyğundur. Yeməklər, içkilər hamısı sərinləşdirilmiş, gigiyenik tələblərə uyğundur. İşçilərimiz hamısı COVID pasportunu almışlar, qeydiyyatdan keçiblər. Və yəqin ki, inşallah avqust ayının 8-inə qədər də bütün işçi heyətimizin hamısı koronavirusa qarşı vaksinləşib, tam 100% təminatla çalışacaq. Oynasın qaynatalar, çal, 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 qoyulan qız oynasın, çal, çal, çal.